Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə. Wagner xüsusi hərbi şirkətin başçısı Yevgeni Prigojin Belarus prezidenti Aleksandr Lukashenko'nun hərbi hərəkətləri dayandırmaq və gərginliyi azaltmaqla bağlı təklifini qəbul edib. Oxu24.com xəbər verir ki, bu barədə Belarusun Telegram kanalları məlumat yayıb. Bundan əvvəl Belarus prezidenti Aleksandr Lukashenko'nun Prigojinlə danışıqlar apardığı barədə məlumat yayılıb. Məlumatı Belarus prezidentinin mətbuat xidmətində təsdiqləyib. Bildirilir ki, vəziyyətin həlli üçün Wagner qırçıları üçün təhlükəsizlik zəmanəti ilə sərfəli və məqbul variant hazırlanıb. Qeyd olunur ki, Lukashenko ilə Prigojin arasında danışıqlar gün boyu davam edib. TASS-ın məlumatına görə Rostov vilayətinə Krasnodar və Stavropol diyarlarından Volgograd və Voronej vilayətlərindən giriş məhdudlaşdırılıb.